Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Sizinlə PES Akademinin kurikulum təlimçisi Pəri Pirut qızım. Bu günlərim sizlərə imtahan səviyyəli 10 sınaq təqdim edəcəyəm və müəllimlər bilirsiniz ki, artıq neçə həftədir davam edir. Mən hər həftə cümə günləri sizlərə ödənişsiz şəkildə imtahan tipli sınaqlar təqdim edirəm. Əgər bu sizin üçün faydalıdırsa, kanala abunə olub, buraya yazmağı təbii ki, unutmursunuz. Eyni zamanda da öz həmkarlarınıza dəstək olmaq məqsədi ilə bu videonu paylaşa bilərsiniz. Gəlin, vaxt itirmədən birinci sualımızla başlayaq. Birinci sualda bizdən nəyi tələb edir? Nuray YouTube'dan bir şalın müxtəlif tərzdə geymək qaydasını izləyir. Daha sonra öz şalını müxtəlif cür geyməyə başlayır. Burada müşahidə əsaslı öyrənmənin hansı növündən istifadə olunubdur? Yəni biz müşahidə əsaslı öyrənmədən burada sual verir. Müşahidə əsaslı öyrənmənin hansı növləri var idi? Canlı model, simvolik model, sözlü təlimat modeli var idi. İndi müəllimlər, baxaq, bizə deyir ki, YouTube'dan öyrənibdir. Nuray bunu YouTube'dan öyrənibsə, ilk olaraq uşaq YouTube'a videoya baxıbdır, bunu görübdür. Daha sonra isə özündə bunu tətbiq etməyə başlayıbdır. Biz bunu Banduranın müşahidə əsaslı öyrənməsində nəyə aid eləyə bilərik? Əlbəttə ki, simvolik modelə. Cavabımız olacaqdır simvolik modelə. Bəs canlı model nə zaman ola bilərdi? Canlı model o zaman ola bilərdi ki, müəllimlər, qarşısındakı insanlar nəyisə görüb götürübdür, öyrənibdir. Bu zaman canlı model ola bilərdi, amma cavabımız canlı model deyil. Simvolik model YouTube'dan, televizordan, filmdən öyrəndiyimiz simvolik modelə aid ola bilər. Bir də var sözlü təlimat modeli. Burada da davranışla bağlı uşağa təlimat veririk və təlimat nəticəsində də uşaq öyrənir. Cavabımız olacaqdır. Birinci sualın cavabı B variantı. Növbəti suala baxaq. Sosial öyrənmə nəzəriyyəsinə əsasən doğru variant hansıdır? Yenə də sosial öyrənmə nəzəriyyəsi və yaxud müşahidə əsaslı öyrənmə elə eyni nəzəriyyədən söhbət gedir müəllimlər. Hər birinin banisi Albert Banduradır və sosial öyrənmə nəzəriyyəsinə əsasən hansı variant doğrudur? Baxaq variantlara. İdraki prosesə təsir göstərmir. Yanlışdır, göstərir. Yalnız intellektual amillərlə əlaqəlidir. Bu da yanlışdır. Yəni, yalnız intellektual amillərlə deyil, sosial faktorlarla da əlaqəlidir. Hansı ki, elə C variantında bizə deyir ki, yalnız sosial faktorlarla əlaqəlidir. Yanlışdır, intellektual amillərlə də əlaqəlidir deyə bilərik. İnsan valideynindən, kitabdan, müəllimindən və s. qarşılıqlı münasibətdən öyrənir. Y variantına da baxaq. Uşaqlar bir-birinin hərəkətlərini kopyalamır. Bizə bu hissədə deyir, kopyalamır. Amma müşahidə əsaslı öyrənmə məhz bizə bunu çatdırır ki, uşaqlar bir-birinin hərəkətini kopyalayır. Uşaqlar bir-birinə baxır, hərəkətlərini kopyalayır, təqlid edir, öyrənir. Biz bunu da adlandırırıq müşahidə əsaslı öyrənmə. Bu da yanlışdır. Çıxdıq bunu da. Amma D variantına baxaq. İnsan valideynindən, kitabdan, müəllimindən qarşılıqlı münasibətdən öyrənir. Bəli, sosial öyrənmə nəzəriyyəsinə aid doğru olan variantdır. İkinci sualımızın cavabı oldu D variantı. Növbəti suala baxaq. Cədvələ əsasən uyğunluğu müəyyənləşdirin. Uyğunluq dediyinə görə müəllimlər doğrudan doğru bu hissəyə diqqət yetiririk, yanlışdan yanlış. Şagirdlərin xarakterinin formalaşmasında müəllimin rolu böyükdür. Müəllim sinifdə rol model olduğundan şagirdlərin davranışına təsir edir. Müəllim valideynlərlə əməkdaşlıq etməsi müəllimin vəzifəsidir. Müəllim şagirdlərin şərəf və ləyaqətinə hörmətlə yanaşmalıdır. Bir də bizə bildirdi ki, şagirdlərin xarakterinin formalaşmasında müəllimin rolu böyükdür. Bəli, müəllimlər, doğrudur. 2-də müəllim sinifdə rol model olduğundan şagird davranışına təsir edir. Bu da doğru yanaşmadır. Müəllim valideynlərlə əməkdaşlıq etməsi müəllimin vəzifəsidir. Doğrudur. Müəllim şagirdin şərəf və ləyaqətinə hörmətlə yanaşmalıdır. Bu da doğru variantdır. İndi bizim burada doğru, yanlış variantımız olmadığına görə yanlışın altından biz yanlışı seçməliydik, amma yanlış yoxdur deyə. Doğrunun altından 1 və 2-ni seçə bilərik. 1 və 2-ni seçəndə variantlara baxaq. Sualın cavabı olacaqdır A variantı. Üçüncü sualda A variantıdır. Növbəti suala baxaq. Hansı variant yanlışdır?
Baxaq yanlış olan varianta. Hansı variantda yanlış verilibdir? Şagirdlər öz emosiyalarını anlamalarını, öz inkişafı üçün güclü və zəif tərəflərini dərk etməsi üçün şagirdlərlə məşğələlər təşkil edilməlidir. Özünü dərk, sosial-emosional öyrənmədə özünü dərk komponentinə aiddir. Qısaca olaraq buraya yazalım. Özünü dərk komponentinə aiddir. Doğrudur bu. B-yə baxaq. Şagird davranışlarını, emosiyalarını idarə edə bilmək üçün strategiyalar müəyyənləşdirmək lazımdır. Bunu da, yəni strategiya müəyyənləşdirərək şagird özünü idarə etməyə bacarığını formalaşdırırıq da. Bu da doğrudur. Şagirdlərin sosial mövzularda debatların keçirilməsinə, xeyriyyəçilik aksiyalarının təşkil edilməsinə, müxtəlif sosial layihələrin reallaşdırılmasına, iştirakına yönəltmək lazımdır. Empatiya hissini formalaşdırmaq olar. Sosial məlumatlılıq. Doğrudur, sosial məlumatlılıq da empatiya hissini formalaşdırırıq uşaqlarda. Xeyriyyəçilik aksiyalarına, uşaq evlərinə aparılmasına, layihələrin reallaşdırılmasında, yəni uşaqlarda empatiya hissini formalaşdırırıq. Doğrudur. D variantına baxaq. Qrup işləri, birlikdə layihələrin icrası, müzakirə və debatların təşkili, ünsiyyət və əməkdaşlıq bacarığını inkişaf etdirəcək. Ünsiyyət bacarığı adı üstündə qrup şəklində birlikdə layihə varsa, əməkdaşlıq varsa, uşaqlarda ünsiyyət bacarığını inkişaf etdirir. Doğrudur. Y variantına baxaq. Şagirdlərdə düşünülmüş məsuliyyət və etik qərar qəbul etmək bacarığını formalaşdırmaq lazımdır. Özünü dərk etmə. Baxın müəllimlər, bizdən yanlış olanı istədi və bizə deyir məsuliyyətli etik qərar qəbul etmək bacarığını formalaşdırmaq özünü dərk etmək komponentinə aiddir bu. Əlbəttə ki, xeyr. Bu komponentimiz olmalı idi əslində qərar qəbul etməyin məsuliyyəti, yəni bu komponentə aiddir. 5-ci komponentimiz qərar qəbul etməyin məsuliyyətini daşımaq komponentinə daxildir. Amma Y variantı özünü dərk etmək olaraq verdiyinə görə biz yanlış olaraq elə Y variantını götürə bilərik. 4-cü sualda Y variantı. Növbəti 5-ci suala baxaq. Müəllim şagirdləri qazilərlə görüşə aparır. Məqsəd vətən müharibəsində iştirak etmiş qazilərimizi, onların göstərdiyi qəhrəmanlıqları şagirdlərə tanıtmaqdır. Bu fəaliyyət şagirdlərdə hansı səriştənin formalaşmasına və pedaqoji prosesin tələblərinin hansının reallaşmasına xidmət edəcəkdir? İnsan hüquqlarına hörmət, şagird yönümlülük. Xeyr, insan hüquqlarına hörmət ilə adı üstündə hüquqlarımıza hörmətlə yanaşmaqdan buradan söhbət gedərdi. Yanlışdır. Müstəqil öyrənmə, inkişaf yönümlülüyü. Şagird burada verilən situasiyada müstəqil öyrənməyə can atırmı nəyəsə? Xeyr. Amma vətən müharibəsinin iştirakçıları ilə görüşməyimiz uşaqlarda fəal vətəndaş mövqeyinin formalaşmasına, şagirdlərdə şəxsiyyət yönümlülük belə deyək, pedaqoji tələbinin reallaşmasına xidmət edir. Cavabımız da olacaqdır C variantı. Növbəti 6-cı suala keçid edək. Müəllim şagirdlərə dilemma verir. Təsəvvür edin ki, dənizdəsiniz. Birdən dənizdə dalğaların gücü artır. Dənizdə üzən bir uşaq sudan çıxmağa çalışır, amma bacarmır. Eyni zamanda sizin sevdiyiniz bahalı əşyanız dənizdə suya düşür. Sadəcə birini xilas edə bilərsiniz. Artıq müəllim burada uşağa seçim imkanı verir. Ya uşağı xilas eləməlidir, ya da ki, öz əşyasını xilas eləməlidir. Hansını seçərdiniz? Qəbul olunma mərhələsində olan şagirdin cavabı necə olacaqdır? Xilas etmək xilas edicinin peşəsidir. Bu mənlik deyil. Qəbul edilmə mərhələsinə də aid deyil. Sevimli əşyamı xilas edərdim. Çünki o çox qiymətlidir. Qəbul edilmə mərhələsinə aid deyil. Sevimli əşyamı xilas etməsəm cəza ala bilərəm. Yəni cəza almaqdan qorxduğuna görə qəbul edilmə. Yəni cəmiyyət tərəfindən hər kəs mənim yaxşı olduğumu görsün. Qoy mənə hər kəs yaxşıyam, yaxşı insandır, xeyirxahdır desin. Yəni bu düşüncədə olan insanlardım. Sevimli əşyam nə qədər bahalı olsa da bir uşağın həyatı daha önəmlidir. Bu universal etik prinsipə aiddir. Uşağı xilas etsəm, ətrafdaşlar mənim adımı yüksək qiymətləndirəcək. Bəli, Y variantı məhz qəbul olunma mərhələsində olan insanın düşüncəsi belədir. Ətrafdakılar qoy mənim haqqımda müsbət düşünsünlər, mənim adımı yüksək qiymətləndirsinlər. Yəni mən bir uşağı xilas edə bilərdim.
Cavab olacaqdır 6-cı sualda Y variantı. Növbəti suala baxaq. Müəllim peşə vəzifəsini yerinə yetirərkən qərarsız olmalı. İrqinə, entik mənsubiyyətinə, dilinə, cinsinə, sosial mənşəyinə, dini münasibətinə, əqidəsinə, ictimai münasibətinə görə təhsil alanlara və təhsil prosesinin digər iştirakçılarına fərq qoymamalıdır. Verilən nümunə etik davranış qaydalarından hansına uyğundur? Qanunçuluq, loyallıq, vicdanlı davranış, qərarsızlıq, ictimai etimad. Qanunçuluq, yəni qayda qanunlara riayət etməyimiz, loyallıq, məktəbə qarşı sədaqətli olmamız, vicdanlı davranış deyil, qərarsızlıq prinsipinə aid olmamızdır. Cavabımız olacaqdır D variantı. Növbəti suala baxaq. Təhsil alanın vəzifəsinə aid olanı seçin. Şagirdin vəzifəsinə aid olan təhsil prosesinin təşkilində və idarə olunmasında fəal iştirak etmək, öz fikir və mülahizələrini sərbəst ifadə etmək. Sərbəst ifadə etmək varsa, bu şagirdin hüququdur. Şərəf və ləyaqəti aşağılayan fiziki, mənəvi və psixoloji zorakılıq hallarından insan hüquqlarına zidd hərəkətdən müdafiə olunmaq şagirdin hüququdur. Dövlət təhsil standartlarına uyğun bilik, bacarıq, vərdişlərə yiyələnmək şagirdin vəzifəsidir. Mükafatlandırmaq, təltif olunmaq müəllimin hüququdur. Ümumi təhsil müəssisələrinin daxili intizam qaydalarına əməl etmək. Bura kimi gəlsək, yəni şagirdin də, müəllimin də, valideynin də vəzifəsinin olduğunu görə bilərik. Amma ardı var və əmək müqaviləsi ilə müəyyənləşdirilmiş əmək funksiyasını yerinə yetirmək. Bu müəllimin vəzifəsi ola bilər. Müəllimin vəzifəsidir. İndi bizdə təhsil alanın vəzifəsini istəyirdisə, cavab olacaqdır C variantı. Keçid edək növbəti suala. Şagirdlərdə bu cür düşünməyə yönəltmək lazımdır ki, ətrafı olduğu kimi qəbul etməsinlər. Həmişə hadisələrə və problemlərə fərqli yanaşmağı bacarsınlar. Verilən nümunə hansı varianta aiddir? Əlbəttə ki, biz burada fərqli yanaşmadan görürüksə, deməli ki, söhbət yaradıcı təfəkkürdən gedir. Yaradıcı təfəkküründə biz şagirdləri bu cür düşünməyə yönəldirik ki, ətrafı olduğu kimi qəbul etməsinlər. Əlaqənin yaradılması, sual vermək, təcrübə aparmaq, müşahidə etmək, ünsiyyət və fikir ifadə etmək bacarığı. Hansı ki, Y variantında verilən ünsiyyət və fikir ifadə etmə bacarığı tənqidi təfəkkürün xüsusiyyətlərindəndir. Ümumiyyətlə, yaradıcı təfəkkürə aid deyil. Müşahidə etməkdir, təcrübə aparmaqdır, sual verməkdir, əlaqənin yaradılmasıdır, yaradıcı təfəkkürə aiddir. Amma verilən situasiya bizə aiddir, sual vermək bacarığını biz uşaqlarda formalaşdırmalıyıq ki, həmişə hadisələrə, problemə fərqli yanaşmağı bacarsınlar. Verilən situasiya B variantına aiddir. Sonuncu 10-cu sualımıza baxaq. Bizə iş üsulları ilə bağlıdır və verir ki, verilənlər arasında hansı iş üsuluna aid variant verilməyibdir. Baxaq variantlara. Arqument əsaslandırma tənqidi yanaşmanı tələb etdiyi üçün məntiqi riyazi təfəkkürlü şagirdlər bu üsulu daha çox sevir. Bu üsul şagirdlərdə ədəbi obrazlar, yazısı, şair, ixtiraçılar, tarixi şəxsiyyət haqqında biliklərini əyləncəli və interaktiv yolla yoxlayan bir üsuldur. Şagirdlərə düşüncələrini sinif ilə bölüşmək imkanı verən, həm də onlara dərs zamanı hərəkət edə bilmək imkanı verən əyləncəli bir fəaliyyətdir. Mütaliə və təfəkkürü inkişaf etdirən interaktiv qeydiyyatma sistemidir. İndi baxaq. Baxın müəllimlər, birdə arqumentdən, əsaslandırmadan, məntiqi riyazi təfəkkürlü şagirdlərin üstünlük verdiyi iş üsulu hansıdır? Debatdan. Yəni burada söhbət debatdan gedir. B-ni bura qeyd elədik. B getdim. Obrazdan, yazıcıdan, şairdən, alimdən şəxsiyyət növünü soruşur da. Şagird biliklərini əyləncəli, interaktiv yolla yoxlayan üsuldur. Mən kiməm üsuludur bu üsul? A variantıdır. Bunu da getdim. Çıxdıq variantdan. Şagirdlərə düşüncələrini sinif ilə bölüşmək imkanı verən, həm də onlara dərs zamanı hərəkət edə bilmək imkanı verən əyləncəli bir fəaliyyətdir. Burada söhbət sinif künclərindən gedir. Yəni sinif künclərində müəllim hər bir küncə razıyam, razı deyiləm, əmin deyiləm kimi ifadələr yazır. Uşaqların hər biri seçdiyi tərəfə yönəlirlərsə sinif küncündən söhbət gedir.
Mütaliə və təfəkkürün inkişafı üçün interaktiv qeyd etmə sistemidir. Qeyd etmə sistemindən söhbət gedirsə, insert metodudur bu da. Cavabımız olacaq D variantı, insert metodu. Bunu da variantlarda çıxdıqsa, yerdə Y variantı qalır ki, müzakirə xəritəsinə aid heç bir variant verilməyibdir. Sualın cavabı olacaq Y variantı. Suallar bu qədər müəllimlər. İnşallah ki, sizlərə faydalı oldu. Kanala abunə olmağı, həmkarlarınızla bölüşməyi unutmursunuz. Növbəti həftələrdə də bu cür sınaqlar davam edəcəkdir. Sağ olun, salamat qalın.